Bu milletin iradesini sındırma olmaz. Milletimiz birleşerek ya cinayete məruz kalmışların yanında olacak, ya da cinayetkarların yanında olmalıdır. Bu sözleri Kanal 13 müsahibəsində diaspora fəalı, İsveç-Azərbaycan Federasiyasının idarə heyətinin üzvü və Milli Hərəkatçılar Birliyinin qurucu üzvlərindən olan Teymur Eminbəyli bildirir. O, hadisənin günahkarlarının həbs olunmalarını əlavə edib. Diaspora fəalı qeyd edib ki, bu xalqı, bu milleti bu cür ithamlarla sındırmaq mümkün deyil. Ətraflı öz dilindən dinləyək. Bu milletin iradesini sındırma olmaz. Milleti əzmək olar, millete işkəncə vermək olar, milleti döymək olar, millete hatta öldürmək olar. Ama bu milleti deməli məhv eləmək olmaz. Bu millet böyük millətdir. Onun için de bu xalqımız, milletimiz, mən əminəm ki, ya deməli cinayətə məruz qalmışların, cinayətə məruz qalmış vətən oğullarının yanında olacaqdır tamlıqla. Ya da bu cinayətkarların yanında olmalıdır. Təbii ki, birinci variant seçiləcəkdir, birinci variant olacaqdır. Burada təbii hamı bilir ki, mümkün deyil ki, o bədbaxt erməniyə, kasıb günə qalmış, rəzalət içində qalmış, az gündə qalmış erməniyə bizim insanlarımız, bizim əsgərimiz geçsin, ona casusluq eləsin, satqınlıq eləsin, əmmə neynəsin, bu gülün şeyidir. Sadəcə burada ordunun iradəsini sındırmaq, ordunu məhv eləmək, ordunu aşağılamaq, orada olan insanların özlərinə tabil etdirmək, yəni mən səni istədiyim hala salaram deməkdir. Ama mümkün olmayacak, o hala salma mümkün deyil. Çünkü bu insan Azərbaycan əsgəridir, bu insan Azərbaycan insandır. Azərbaycan türkü, Azərbaycan dövləti 1918-ci ildə yaransa da, Azərbaycan adından yaransa da, Azərbaycanın xalqın böyük tarixi var, qədim tarixi var. Eramızdan əvvəl dövlət qurmuş millətdir bu, bunu sən sındıra bilməyəcəksən. Onun için de nahaq yerə cəhd göstərməsin bu mafiya, bu cinayətkar şəbəkə. Bizim bu milleti sındırma mümkün olmayacak ve milletimizin ne vaxtsa bu tertar hadiselerinde hamının bir yerde olacağı günü biz görəcəyik. Ve bu hakimiyyətin sonunu tertar hadisesi getirecek. Niye getirecek? Çünkü bu cinayeti halk törətmir, bunlar törədirlər. Ve halk onların hakkını bu hakimiyyətdən isteyecek, bu cinayetkar şəbəkədən isteyecek. Ve İlham Əliyevin yeganə yolu da bundadır ki, o cinayetkar şəbəkəni büyünə zərərsizləşdirsin, belki milletin qəzəbindən qoruna bilər. Bir görünen bir şey de var ki, İlham Əliyev özü bu mafiyanın əsarətindədir, belə bir şey de görür. Xaricdən görünür, daxildən görünür, insanların söhbətində görünür. Və özünü bir girovdan qurtarmanın yolunu tapmalıdır. Çünki xalq, hər halda bugünləri xalqa rəhbəri eləyən odur. Xalqa rəhbəri eləyən prokurorluq orqanları deyil, xalqa rəhbəri eləyən takiyə o cinayətkar qruplar deyil. Xalqa rəhbəri eləyən xalqın deməli başında duran bir İlham Əliyev və bu cinayətkar şəbəkədə qurtarmaq. Nə millətvəkilləri, nə sahib Aliyev. Sahib Aliyev əgər bu məsələdə deyirsə ki, bəs o qəhrəmancasına döyüşən insanlar, cinayətkarlar, onlar nə gözləmək olar? Biz bəyən nə vaxt parlamenti bir millət seçdik ki, parlamentdə o sahib Aliyev kimlərə müraciət edir? Yəni bu vaxt aparmaqdır, boş-boş deməli necə deyərlər, bu məsələlərə inanmaqdır, gərək inanmasa xalqımız. Xalqımızın ayağa durub bu məsələlər bir nöqtə qoyacağını mən inanıram.